Salam, hər vaxtınız xeyir. Efirdə Azadlıq Live-dır. Əvvəlcə xəbər başlıqlarını qısaca nəzər salaq. AXCP sədrinin daha bir mühafizəçisi karantin qaydalarını pozma ittihamı ilə saxlandı. Koronavirusun kəskin yayıldığı Rusiyada yaşayan azərbaycanlılar tibbi xidmət ala bilmədiklərini deyirlər. İndi Çin sərhədini bağlayır Rusiyadan koronaviruslu xəstələr Çinə keçməsinlər deyə. Azərbaycan hökumətinin aprelin 16-sına olan rəsmi məlumatına görə 30 yeni koronavirus infeksiyasına yoluxma faktı qeyd alınıb. 56 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. 2 nəfərsə vəfat edib. Bununla da martın sonlarından bəri Azərbaycanda bu virustan ölənlərin sayı 15 nəfərə çatıb, 460 nəfər isə müalicə olunaraq sağalıb. Koronavirusa görə Azərbaycanda aprelin 20-sinə qədər karantin rejimi təyin olunub. Evdən xüsusi hallarda icazə ilə çıxmaq olar, lakin elə karantin rejimi təyin olunandan müxalif fəallar da rejimi pozma ittihamı ilə həbs altındıqlarını deyirlər. Yeni hökm elə bugün AXCP sədrinin daha bir mühafizəçisi üçün kəsilib. Azərbaycan Xalq Cəbhəsi Partiyasının fəalı Niyaməddin Əhmədovun Xətai rayon məhkəməsinin qərarı ilə 30 sutka inzibati həbs edildiyi bildirilir. Məhkəmə qərarı aprelin 16-sında verib. Partiyadan Azadlıq Radiosuna bildiriblər ki, Niyaməddin Əhmədov aprelin 15-də saxlanmışdı. Bildirilir ki, Niyaməddin Əhmədov karantin rejimini pozma və polisin əmrinə tabi olmamaqda suçlanır. Partiya iddiamı əsasız sayır. Bildirir ki, partiyanın fəalı, həm də partiya sədri Əli Kərimlinin mühafizəçisi olan Niyaməddin Əhmədov SMS yazıb, icazə alaraq evdən çıxıb, sonra saxlanıb. Son bir neçə gündə AXCP sədri Əli Kərimlinin daha bir mühafizəçisi və bir köməkçisi karantin rejimini pozma iddiamı ilə 30 sutkalıq saxlanıb. Əli Kərimlinin özü isə bildirir ki, son günlər o tamamilə təcrid vəziyyətində saxlanır, özünün və ailə üzvlərinin interneti kəsilib, telefonları blok edilib. Baxmayaraq ki, bütün dünyada COVID-19-la mübarizə prioritetdir. Azərbaycanda çox təəssüf ki, müxalifətlə mübarizə, dırnaq arası, müxalifətə qarşı repressiya bu koronavirusla mübarizəni arxa plana keçirdi. Azərbaycan hökuməti bugün dünyada əsasən müxalifətə qarşı təzyiqləri ilə gündəmə gəlir. Hüquqşünas Fuad Ağayev öz Facebook hesabında yazır ki, Əli Kərimlinin internet və başqa kommunikasiya vasitələrindən məhrum edilməsi onun ifadə azadlığının, məlumat və ideyaları almaq və yaymaq azadlığının pozulması, həmçinin karantin zamanı şəxsi və ailə həyatına hörmət hüququna müdaxilədir. AXCP sədrində olan məhdudiyyətlərlə bağlı hələ ki ölkə rəsmiləri açıqlama verməyib. Azərbaycanlıların çox yaşadığı Rusiyada da günlərdir ki, karantin rejimi davam edir. Qeyri-rəsmi məlumatlara görə burada 2 milyona yaxın azərbaycanlı yaşayır. Karantin dövründə həmin azərbaycanlıların çoxu işsiz-gücsüz qalmaları ilə yanaşı tibbi xidmətlərə də əllərinin çatmadığını deyirlər. Hazırda koronavirusun kəskin yayıldığı ölkələrdən biri olan Rusiyada yaşayan Elmar Vəliyev deyir ki, onlar üçün həkimə müraciət elə də asan iş deyil. Onun sözlərinə görə, əvvəla Rusiyaya iş dalınca gedənlərin çoxunun, az qala 70%-nin sənədləri qaydasında deyil. Buna görə də onlar xəstəxanalara müraciət etməkdən çəkinirlər. Onun özünün sənədləri isə qaydasında olsa da, deyir ki, epidemiya dövründə öncəlik Rusiyanın öz vətəndaşlarına tanınır, nəinki miqrantlara. Bazar bağlanandan sonra eşitdiyimə deyəndə dostlar, tanışlardan elə hər bir nəfərdən biri kimlə danışırdım, xəstələnmişdi, qızdırma içində yatırdı, ta nədən xəstələnmişdi bilinmir. Neçə adam qızdırmada yatdı, 38-39, eşitdiyimə görə 3 nəfər də vəfat etdi, indi nədən vəfat etdi bilinmir. Həkimə müraciət eləmək də belədir ki, bu Azərbaycanların ən aşağısı bir 70% ya sənədi yoxdur, ya da sənədi düzgündür. Ona görə həkimə müraciət eləməyə çəkinirlər. Elə bu günlərdə Azərbaycan mediası Rusiyada bir iş adamının koronavirustan öldüyünü yazır. Həmin şəxs də ölümündən 10 gün öncə koronavirus aşkarlandığı qeyd olunur. Aprelin 16-sında olan rəsmi məlumata görə Rusiyada 28 minə yaxın şəxsdə koronavirus aşkarlanıb. Ölənlərin sayı isə 232 nəfərdir. Amma sosial mediada tez-tez əslində Rusiyada epidemiyanın rəsmi rəqəmlərdə göstərilənlərdən daha çox olduğunu bildirirlər. Koronavirus xəstələri bax, bulardı, bax, skoriya baxın, görün nə qədərdir.
Bu günlər sosial şəbəkələrdə Rusiyada taksi sürücüsü işləyən bir Azərbaycanlının Moskva yaxınlığındakı xəstəxanalardan birinə müştəri apardığı vaxt rastlaşdığı mənzərə ciddi müzakirələrə səbəb olub. Aprelin əvvəlində çəkildiyi qeyd olunan videoda xəstəxananın qarşısında təcili yardım maşınlarının uzun növbəsi görünür. Hər maşında bir dənə xəstə var. Baxın maşınlara, bax, özüm çəkirəm. Bax, görün nə qədər xəstə var. Hər maşında bir dənə xəstə var. Hər maşında bir dənə xəstə var. Bax, baxın. Baxın, baba. Rusiya rəsmilərinin bu ölkədə yaşayıb işləyən miqrantlara hər hansı yardımları barədə məlumat yoxdur. Aprelin 15-də Rusiya prezidenti Vladimir Putin deyib ki, sahibkarlara hər bir işçi üçün 12 min rubl, hardasa 160 dollarlıq maliyyə yardım ediləcək. Прямую безвозмездную финансовую помощь со стороны государства. Azərbaycanlı miqrantlar Azərbaycanın Rusiyadakı səfirindən də tez-tez şikayət edir. Onun çətinə düşən vətəndaşlara hər hansı yardım etmədiyini deyirlər. Cəmaatın səfiri səfirdir, bizim səfirimiz elə bir səfirdir. Soracan da yoxdur, çay bala, nə yiyisiz, nə içisiz, sonunuz nə olacaq, nə isə bir ehtiyacınız var mı? Heç kim bura xoş günündən gəlməyib, hamı istəyərdi ki, ailəsinin yanında olsun, evində, işində olsun. Buradakı Rusiyada işləyənlər olmasaydı, Azərbaycanın bəlkə də 70-80% səfir günündə yaşayardı. Azərbaycanın Rusiyadakı səfirliyindən bu ölkədə koronavirus təhlükəsi altında yaşayan vətəndaşlara hər hansı tibbi yardım barədə xəbər ala bilmədik. Yalnız o məlumdur ki, səfir Polad Bülbüloğlu bu günlərdə sosial mediada video müraciət yayaraq vətəndaşları səfirlik və konsulluqlarda qeydiyyata düşməyə çağırıb. İmkan yaranan kimi onların Azərbaycana göndərilməsinə çalışacaqlarını deyib. Azərbaycan aprelin 5-dən 20-sinədək yük daşımaları istisna olmaqla bütün vasitələrlə ölkəyə giriş-çıxışı dayandırıb. Azərbaycan hökuməti bildirib ki, karantin rejimi uzadılsa da xaricdəki vətəndaşların geri qaytarılması təmin olunacaq. Bu arada Rusiyadan Azərbaycana qayıtmaq istəyənlərin sərhəd keçid məntəqələrində toplanmaması, onların Azərbaycana gətirilməsində növbəlilik yaradılması üçün evə gedirən portalı yaradılıb. Bu barədə aprelin 16-sında Prezidentin köməkçisi Hikmət Hacıyev bildirib. APO İnformasiya Agentliyinin məlumatına görə qarşıdakı günlərdə portal aktiv fəaliyyətə başlayacaq və 5 gün ərzində müraciətlər qəbul ediləcək. Yüzlərlə Azərbaycan vətəndaşı hazırda Dağıstanda məscidlərdə gecələməli olur. Sərhəd bağlandığından onlar Rusiya Azərbaycana keçə bilmirlər. Rusiya virusun çox yayıldığı ölkələrdən birinə çevrilir. Buradakı Çindən olan əhali öz ölkələrinə qayıtmaq üçün sərhəd zonalara üz tuturlar. Amma bu dəfə Çin ölkəsinə Rusiyadan heç kimi qəbul eləmək istəmir. Hətta hökumət sərhədi qanunsuz keçənlər barədə məlumat verənlərə pul mükafatı da müəyyən edib. Hazırda Rusiyada 100 minədək Çin vətəndaşı var. Bu barədə Azadlıq Radiosunun Nastaya Şevremiya televiziya layihəsi Çinin Xariciklər Nazirliyinə istinadla məlumat verir. Məlumata görə indi onların çoxu Vladivostok şəhəri vasitəsilə vətənlərinə dönməyə çalışırlar. Təkcə aprelin 14-də Rusiya ilə sərhəddə yerləşən Çinin Heilongjiang əyalətində bu yaxınlarda Rusiyadan dönmüş 79 Çin vətəndaşında koronavirus aşkar edilib. Rəsmi məlumata görə hazırda Primorsk diyarında koronavirusa yoluxmuş 32 xəstə var. Amma yerli sakinlər ehtiyat edir ki, onların sayı bundan xeyli çox ola bilər. Pasiyentlər çox çətindir, yəni çoxlu ağır vəziyyətdə olan xəstələr var. Təkcə sətəl cəmi yox, ürək və böyrək çatışmazlığı, şəkər xəstələrini də müalicə edirik. Ona görə də əlavə xəstəliklər işimizi olduqca çətinləşdirir. Xəstələr çoxdur, onlara diqqət lazımdır. Primorsk diyarının qubernatoru Aliye Kojemyako deyir ki, koronavirusa yoluxmuş Çin vətəndaşları heç bir qorunma vasitəsi olmadan 8 saat ərzində Moskvadan Vladivostoka uçurlar. Qubernator Çin vətəndaşlarının Vladivostokdan tranzit hərəkətinin sadəcə qadağan olunmasını təklif edir. Çin vətəndaşları isə hələ də Primorsk diyarına gəlməkdə davam edirlər. Çin aprelin 9-dan bütün sərhəd keçid məntəqələrində sərnişin əlaqəsini dayandırıb. Heilongjiang əyalətinin rəhbərliyi sərhədi qanunsuz keçənlər barədə məlumata təxminən 420 dollar mükafat dayırıb. Vətəndaşlar sərhədi pozanları tutub müvafiq qurumlara təhvil verəndə isə mükafat 700 dollardan çox olur. Rusiya ilə Çin arasındakı iki tərəfi razılaşmaya əsasən, müvafiq orqanlar və yerli hakimiyyətlər sərhəddin qanunsuz keçilməsi və sərhəd zonasında qanunsuz əməllərin qarşısını almaq üçün birgə tədbirlər görməlidirlər. Buna görə hər iki dövlət cavabdehlik daşımalıdır.
Təkcə ötən istirahət günləri Çinin sərhəd bölgəsindəki Suisenxi şəhərində koronavirusa yoluxmuş 243 nəfər aşkar edilib. Hakimiyyət şəhərdə təcili yeni hospital açıb və orada infeksiyanın keçmiş mərkəzi olan Hubei əyalətindən təcrübəli həkimlər də çalışır. Şəhərin özündə isə virusun peyda olduğu Wuhan şəhərindəki kimi kəskin karantin tətbiq edilib. Və salam, bugünlük sizə çatdıracaqlarımız bunlardır. Sağ olun, azadlıqda qalın.